Hər vaxtınız xeyir. Avqustun 7-də prezident İlham Əliyev Bərdədə Qara Qabağ Regional Dost Mərkəzinin və peşə hazırlığı mərkəzinin açılışını etdi. Bu tədbir dost xidmətləri şəbəkəsinin daha da genişləndirilməsində, xüsusilə Qara Bağı əhatə etməsi ilə öz real ifadəsini tapdı. Elə bu istiqamətə danışmanıliyimiz var. Bu məsələlərlə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdiri Fazil Talıbov Real TV-də qonağımızdır. Fazil müəmmər hər vaxtınız xeyir. Salam, mənim. hər vaxtınız xeyir. Birinci dost mərkəzlərinin fəaliyyəti və eyni zamanda yeni açılmış Qaraqabğ regional dost mərkəzinin fəaliyyəti istiqamətində başlayaq. Təşəkkür edirəm Əsgər müəmmər stüdyoya dəvət etdiyinizə görə. Bilirsiniz ki, Ölkə başçısının siyasətinin ana xəttini Azərbaycan vətəndaşı dayandır, ana xəttində jaṇa prezidentin uğurlu sosial islahatlarının miqyasını son 5 ildə ardıcıl şəkildə hər birimiz görürük. Əmək pensiyaları, əmək haqqlarının, sosial ödənişlərinin artırılması istiqamətində ardıcıl işlər, aktiv məşğulluq proqramlarının dəfələrlə artması, sosial təminat sahəsinin əhatə dairəsinin genişləndirilməsi Müasir sosial xidmət və reabilitasiya infrastrukturunun qurulması istiqamətində ə, işləri hər birimiz şahidiyik və ə, cənab prezidentin 2018-ci ildə 9 avqust tarixli fərmanla yaradılan və dünən Elə 5 yaşını qeyd etdiyimiz Dost Agentliyi ə, açıq sözlə ifadə etsək, dayanıqlı və operativ sosial təminat agentliyi və Dost mərkəzlərindən yaradılması da dövlət başçısının uğurlu sosial islahatlarının nailiyyətlərindən biridir və biz hesab edirik ki, bu e, brend halında artıq nə ən ki Azərbaycanda dünyaya səs salan bir e, innovativ yenilikdir. Hı hı. Düz qeyd etdiniz, 3 gün əvvəl avqustun 7-sində cənab prezident ə, Bərdədə Qaraqabax Regional Dost Mərkəzinin açılışını etdi. Qaraqabax Regional Dost mərkəzi ə, həm dost xidmətləri şəbəkəsinin genişləndirilməsi baxımından, həm də doğma Qarabağımızda yaşayan və yaşayacaq vətəndaşlarımızın dost xidmətləri ilə əhatə olunması baxımından çox mühüm bir hadisədir. Qarabağ Regional Dost Mərkəzi ə, ümumilikdə ə, digər dost mərkəzlərinə kimi müasir tələblərə uyğun şəkildə qurulub. Burada ə, dost mərkəzlərinin Dost konsepsiyasının uyğun olaraq 159 sosial xidmət göstəriləcək. Ümumiyyətlə Dost konsepsiyası birinci vitse-prezident Mərhəban Xanım Əliyevanın təşəbbüsüdür və bu konsepsiya əsasında əmək məşğulluq, əlillik, reabilitasiya sahələrində sosial xidmətləri, sosial təminatı əhatə edən 159 xidmət bir pəncərədən, şəffaf şəkildə, operativ şəkildə vətəndaşların rahatlığı və məmnunluğu prinsipi ilə təqdim edilir. İndiyədək Dost agentinin keçdiyi fəaliyyət yoluna, bu beşillik fəaliyyət yoluna nəzər yetirsək, görərlər ki, çox böyük uğurlar əldə edib. Dost ə, mərkəzlərində çalışan əməkdaşlar 1.7 milyon şəxsə ə, xidmətlər göstərilib. Vətəndaşların məmnunluq göstəricisi səviyyəsi 98%-in üzərindədir və gün ərzində orta hesabla dost mərkəzlərində 3000 3100 vətandaşa xidmət göstərilir. Qara Qabağ regional dost mərkəzi də gün ərzində 650 700 nəfərə xidmət göstərəcək və biz inanırıq ki, digər dost mərkəzləri kimi Qara Qabağ regional dost mərkəzində də xidmətlərin göstərilməsi, xidmətlərin göstərilməsindən razılıq göstəricisi yüksək olacaq və vətəndaşlar bu xidmətlərdən razı qalacaqlar. Qara Qabağ iqtisadi rayonu ərazisinə iqtisadi rayonuna daxil olan 9 şəhər və rayonun təxminən 900 min əhalisi məhz Qaraqax regional dost mərkəzinin xidmətlərindən istifadə edəcək. Bizim hesablamamıza görə bu vətəndaşlardan təxminən 220 mini sosial deməli təminat hissəsində, sosial müdafiəyə ehtiyacı olan şəxslər evet. olacaq ki, hansı ki biz birbaşa o vətəndaşlara yönələrək xidmətlərimizi göstərəcəyik. Amma təbii ki Qaraqax regional dost mərkəzinin yerləşdiyi məkanla yanaşı biz ə Qarabağ iqtisadi rayonu və Şərqi Zəngəzur'a daxil olan ə, regionlarımızda, rayonlarımızda da dost mərkəzlər şəbəkəsinin genişləndirilməsini, ümumilikdə infrastrukturun genişləndirilməsini təmin edəcək. Doğuş şuxamızda dost filialının qurulması işləri həyata keçirilir. Hal-hazırda cənab prezidentin sərəncamınla təsdiq edilən böyük qaydışı da birinci dövlət proqramının tədbirlər planına əsasən 2023-2026-cı illər ərzində Cəbrayılda yeni dost regional mərkəzi istifadəyə veriləcək, peşə hazırlığı mərkəzi istifadəyə veriləcək. Həmçinin Ağdamda, Füzulidə, Quba da da Zəngiləndə, Laçında, Kəlbəcərdə, Şuşada dost filialları istifadəyə veriləcək. Kəlbəcərdə reabilitasiya mərkəzi istifadəyə veriləcək. Biz artıq bu fəaliyyətə, bu işlərə başlamışıq. İnanırıq ki, ə, qarşımıza qoyulan vəzifələri vaxtında və keyfiyyətli şəkildə təhfil verəcəyik. Mən ə, bir qədər olaraq məs Qarabağ Regional Dost Mərkəzinin açılmağısın informatsiyası gələndə söhbət mənim aləmində həmdə nədən gedir. Ə, ümumilikdə böyük strategiyanın addımları kimi qiymətləndirirəm B bunu. Aydın məsələdir ki, Qarabağda yaşayan ermənilərin də Azərbaycana reintegrasiyasına bağlı məsələlərdə Dost Mərkəzinin burada çox böyük rolu var. Çünki konkret olaraq hansı bir problemin həllində Azərbaycan vətəndaşı olsa da, erməni şəxsləri, ermənilər konkret olaraq gəlib artıq Dosta müraciət edə bilər. Çox maraqlı səs elə erməni Dosta müraciət edir. Təbii ki, Azərbaycan multikultural dəyərlərə sahib bir ölkədir. Çox saylı xalqlar Azərbaycan regionunda, Azərbaycan Respublikasında yaşayırlar. Təbii ki, Azərbaycan vətəndaşı olan hər kəsə milliyyətindən asılı olmayaraq biz xidmətlərimizi əl çatdan, operativ çevik etməyə borcluyuq və bizim üzərimizə düşən əsas vəzifə budur. Məs konkret olaraq Qaraqabğ və Şərqi Zəngəzur üzə məlumat verdiniz ki, mən belə başa düşdüm bütün işğaldan azad olmuş ərazilərdə Dostun mərkəz və filialları açılacaq. Amma bu bu əsnədə olsa böyük bir addımdır və çox mühüm addımdır. Ə, digər ərazilərə baxanda qarşıdakı dövrdə daha hansı bölgələrdə Dost xidmətinin infrastrukturunun qurulması ilə bağlı planlar var? hal-hazırda Qara Qabağ Regional Dost Mərkəzi ilə birgə ölkəmizdə 7 dost mərkəzi fəaliyyət göstərir. Beşi Bakıda olmaqla, biri Abşeron rayonunda, biri isə adını çətdiyimiz Qara Qabağ Regional Dost Mərkəzi və işğaldan azad edilmiş ərazilərdə dost xidmətləri şəbəkəsinin yaradılması məqsədi ilk Hı -hı. addım kimi ötən ilcənab prezidentin iştiraki ilə Zəngilanın Ağalı kəndində Smart Dost məntəqəsində istifadəyə verilmişdi və beləliklə 7 dost mərkəzi və 1 Smart Dost məntəqəsi vətəndaşların bu gün ixtiyarında dır. Böyük qayğıdış proqramı çərçivəsində qurulacaq ə, mərkəzlər haqqında mən məlumat verdim. Hı -hı. Təbii ki, bizim əsas prioritetimiz ölkə boyu dost xidmətləri şəbəkəsini genişləndirməkdir. Hal-hazırda Naxçıvanda, Qubada, Sabirabadda, Masallıda, Sumqayıtda və qeyd etdim ki, Şuşada dost infrastrukturunun qurulması işləri həyata keçirilir. Ümumilikdə 2025-ci ilədək 17 dost mərkəzinin istifadəyə verilməsi planlaşdırılır. Amma təbii ki, mərkəzlərin yerləşdiyi əraziyə digər ərazilərdən, digər rayonlardan məsafəcə ə, uzaq olduğuna görə biz vətəndaşların yaşadığı rayonların özündə də dost filiallar və dost məntəqələrin qurulmasını təmin edəcəyik ki və 2025-ci ilədək dost filialların sayı da 55-ə çatacaq. Yəni biz bütünlükdə vətəndaşın Dost xidmətlərinə əl çatanlığının təmin edilməsi üçün bu xidmətlərin daha tez əldə edilməsini optimallaşdırması üçün məntəqələrin sayını artacaq, amma regional mərkəzlərimiz Yə. 17 olacaq və 2025-ci ilə qədər bu bu işləri plana uyğun olaraq bitirməyə hədəfləmişik. Ümumiyyətlə bizi sevindirən başqa bir məqamlar var burda. Mən bunu sizinlə bölüşmək istəyirəm. Dost ümumiyyətlə konsepsiyası bir innovativ yenilikdir, Azərbaycanın innovativ yeniliyidir. Cənab prezident, Dost mərkəzləri haqqında danışarkən müasir Azərbaycanın simasını əks elətdirir kimi qiymətləndirmişdirdim dost mərkəzlərini və bu bizim ölkə daxilində böyük uğurumuzdur amma bununla yanaşı Beynəlxalq qurumlar tərəfindən, beynəlxalq təşkilatlar tərəfindən artıq dost konsepsiyası çox belə uğurla qiymətləndirilir və dost agentliyinin iştirak etdiyi bütün beynəlxalq müsabiqələrdə uğur əldə edib, uğur qazanıb. Beynəlxalq qurumlar tərəfindən 13 seç beynəlxalq mükafatla, mükəmməllik sertifikatları ilə təmin edilib. Avropa İttifaqı ilə 2 il bundan əvvəl 2021-ci ildə poçt mərkəzlərini Azərbaycanın üç təkmil islahatından biri kimi qiymətləndirilmişdir. Hmm. Təbii ki, bu uğurlar bizi bu xidmətlərin daha da təkmilləşdirilməsi, daha da inkişaf etdirilməsini vaad edir və sevindirici və qürur verici bir də odur ki, artıq beynəlxalq təşkilatlarla yanaşı xarici ölkələr dost konsepsiyasını öz ölkələrinə daşımaqda maraqlıdırlar, öyrənməkdə maraqlıdırlar. Avropa ölkələri, Macaristan, Serbiya, Rumıniya, Moldova kimi ölkələr Bakıya gələrək Dost Agentliyinin Dost mərkəzləri ilə fəaliyyətlə tanış oldum. Dost konsepsiyasını öz ölkələrində tətbiq etmək üçün əməkdaşlığa başlanıldı. Təbii ki, bu ölkəmiz adına böyük uğurdur. Qarabağda regional Dost mərkəzinin açılması ilə paralel Qarabağ Regional Peşə Hazırlıq Məktəbi də mərkəzdə daha doğrusu açılır və mərkəz Qarabağ İqtisadi Rayonuna daxil olan bölgədə, o cümlədən böyük qaydır strategiyası üzrə işğaldan azad edilmiş yurduna, yurduna, torpağına qayıdan sakinlər üçün aktiv məşğulluq proqramının gəncəlləndirilməsi bir və həmin sakinlərin məşğulluq imkanlarının artırılmasında hansı funksiyaları öz üzərinə götürür? Bəli, dövlət başçısı 3 gün öncə Bərdədə Qaraqabah Regional Dost Mərkəzi ilə yanaşı, Qaraqab peşəhərliyi mərkəzinin də açılışını etdi. Bu mərkəzin fəaliyyəti də ölkəmiz üçün, ölkəmizin iqtisadiyyatı ölkəmiz üçün məşğulluq imkanlarının artırılması üçün çox mühüm əhəmiyyət daşıyır. Ümumiyyətlə mərkəzlərin açılması ilə Qaraqabax Regional Dost Mərkəzinin açılması da yeni iş yerlərinin yaradılması deməkdir. Bu suala cavab verməzdən öncə bildirim ki, Qaraqax regional dost mərkəzində 123 nəfər əməkdaş çalışacaq. Mm -hmm. Bununla yanaşı 50 nəfər könüllü dost çalışacaq. Yəni onların fəaliyyəti, onların məşğulluğu məhz dost xidmətlərini vətəndaşlara göstərməsi ilə ə, deməli ə, nəticələnəcək. Regional peşə hazırlığı mərkəzinin fəaliyyəti isə mm -hmm. bilirsiniz bu gün işsiz və işaxtaran vətəndaşların əmək bazarında layiqli və əmək bazarının tələblərinə uyğun əmək bacarıqlarına yiyələnmiş şəkildə işlə təmin edilməsi ə, ə, əmək vəlləsinə sosial müdafiəsinin Nazirliyin Qarastan'dan duran əsas məsələlərdən biridir. Hal-hazırda bu istiqamətdə çox ciddi işlər həyata keçirilir. Son 5 ildə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən məşğulluq imkanlarının artırılması, aktiv məşğulluq proqramlarının genişləndirilməsi üçün ciddi işlər həyata keçirilmişdir. Təkcə 2018-2023-cü illərdə 1 milyona dək şəxs aktiv məşğulluq xidmətlərinə cəlb edilmişdir. Onlardan 425 minə işlə təmin edilmişdir. 470 mindən çoxu peşəgünə məxdum edilənə cəlb edilmişdir. 70 minədək vətəndaşımız üçün özünü məşğulluq proqramı çərçivəsində kiçik ailə təsərrüfatları qurulmuşdur. 20 minədək vətəndaşımız peşə hazırlığına cəlb edilmişdir və s. və peşə hazırlığı mərkəzlərinin əsas funksiyası da məhz işsiz və iş axtaran vətəndaşların bu gün əmək bazarının tələblərinə uyğun, rəqabətli işçi qabiliyyətini, işçi qüvvəsini formalaşdırmaq olacaq. Bakıda, Gəncədə və Göyçayda işlə, yəni yaradılmış peşəçiliyin mərkəzlərinin ardınca Qarabağ Regional Peşə Hazırlığı Mərkəzi də bu istiqamətdə öz töhfəsini verəcək. Qarabağ Regional Peşə Hazırlığı Mərkəzi 7 emalat xanadan, 8 təlim və instruksiya otağından və digər inzibati otaqlardan ibarətdir. Orda 48 peşə ixti üzrə e, gün ərzində e, eyni vaxtda 300 zədək müdavimə peşə hazırlığı keçəcək və il ərzində kapasitası 1200 nəfəri əhatə edəcək. Yəni il ərzində Qaraqax peşə hazırlığı mərkəzi 1200 işsiz vətəndaşı e, öz istəklərinə uyğun və əmək bazarının tələblərinə uyğun e, peşəkar mütəxəssis halına yetişdirənə qədər e, hazırlayacaq və onlarla 2020-yədək e, həm peşəçilik mərkəzinin işçisi, əməkdaşı, həm də mərkəzin fəaliyyətinə cəlb edilən peşəkar mütəxəssislər məşğul olacaqlar və bizim ümumiyyətlə məqsədimiz bu şəbəkəni daha da genişləndirməkdir. Gələcəkdə bu mərkəzlərin sayı da artacaq və ümumilikdə mən burada haşiyəyə çıxıb bildirmək istəyirəm ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin gündəliyində ə böyük qaytarış proqramı çərçivəsində işğaldan azad edilmiş ərazilərimizə qayıdan, öz doğma yerlərinə qayıdan vətəndaşların məşğulluğunun təmin edilməsi əsas prioritetdir. Biz bu günədək 130 minədək şəxsin ə qaydışa hazırlaşan 129 min ə, şəxsin məşğulluq imkanlarının qiymətləndirilməsində həyatda keçirmişik. Laçın və Füzuli rayonlarında, Ağalı və Talış kəndlərində 2500 ədəd vətəndaşlarla hal-hazırda iş aparılır. Ə, onlar köçdükcə onların məşğulluq imkanları ə, yaradılır, aktiv məşğulluq proqramlarına ə, cəlb edilir. Hal-hazırda öz torpaqlarına qayıdan 300-ədək vətəndaş ə, nazirliyin xətti ilə aktiv məşğuliyyət proqramlarına cəlb edilib. Onların 200 nəfəri işlə ilə təmin edilib, ə, təxminən 25 nəfər özünü məşğuliyyət proqramına cəlb edilib, 35 nəfər ictimai işə cəlb edilib. Ə, Talış kəndində göstəricimiz 98%dir, 98 Ağalı kəndi 90%-nin üzərindədir. Məqsədimiz yer yur, yurd yerinə, doğma torpağına qayıdan vətəndaşımızın layiqli işlə təminatı, aktiv məşğuliyyət proqramına cəlb edilməsi və onların rifahının, onların güzəranının yaxşılaşdırılmasına töhfəni verməkdir. Bu e, söhbət gedir hal-hazırda böyük qayıdır strategiyasına. Digər regionlara baxaq. Mən e, ümumilikdə peşə qadırlığı mərkəzinin şəbəkəsinin digər bölgələrdə də açılması nəzərdə tutulurmu? Bəli, tutulur. Ümumiyyətlə bizim məqsədimiz ölkə əra ərazisini peşə hazırlığı mərkəzləri ilə tam təmin etməkdir. Bununla yanaşı bizim hədəfimiz il ərzində 10.000-15.000 şəxsin peşə hazırlığını təşkil etməkdir. Təkçi peşə hazırlığını təşkil etmək yox, həm də biz ə, mütəxəssis, yəni beynəlxalq sertifikatlı mütəxəssis yetişdirməyi hədəf hədəfləmişik. Bəli, hətta beynəlxalq standartlar bu sahədə araşdırılır, ISO standartları tətbiq edilir və 12-15 min mütəxəssisin təxminən 3000-i il ərzində məs ISO sertifikatlı mütəxəssis olacaq Hı -hı. və ə, təbii ki, beynəlxalq standartlara uyğunlaşdırmaqla yanaşı ə, peşə hazırlığı mərkəzlərinin maddi-texniki bazasının gücləndirilməsi bu əsas məsələlərdən biridir. Çünki peşəni təkcə nəzəri biliklərlə aşılamaq mümkün deyil. Burada bilik və bacarıqlar, Praktikalı. praktiki məşqlər, simulyatorların köməkliyi ilə, müxtəlif avadanlıqların köməyi ilə mütləq vacibdir. Siz indi ə, bu açılış zamanı çəkilən görüntüləri də burada nümayiş olunur. Burada Qaraqabax Regional Peşəhazırlığı Mərkəzinin 7 Əmalıdxanada e quraşdırılan avadanlıqlar 48 peşəni tədris etmək qücündədir. Milli təhsilərlə də burada, istənilən, yəni ölkəmizdə əmək bazarında tələb olunan peşə ixtisasların öyrənilməsi məqsədilə bu e-məhdxanalar, bu hazırlıq mərkəzinin rolu böyük olacaq. Regional Dost Mərkəzi açılanda və prezident o mərkəzə tanış olanda ən son nəsil protezlərin təqdim edildiyi güşə də diqqəti cəlb elədi. E, bəli, bilirsiniz, post-müharibə dövründə Bizim 44 günlü Vətən müharibəsinin qazanılan qələbədən sonra cənab prezidentin tapşırıqlarına uyğun olaraq Əmək mm -hmm. və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən çox ciddi şəkildə sosial paket icra olunmağa başladı. Bu paketin icrası bu gün də davam edir. Təxminən 124 min şəxsə 300 min xidmət göstərilib. Bu günə də mm -hmm. 5100 şəxsin mənzili və fərdi evlə təminatı həyata keçirilib. Fərdi lağıləndirmə mərkəzlərində 90 minlərdən çox insana xidmət göstərilib, 19 min nəfərin məşğulluğu təmin edilib, onların 10 minə özünü məşğulluq proqramına cəlb edilib, 105 min nəfərin 115 min sosial ödənişlə təminatı həyata keçirilib və onlardan ən əsası təbii reabilitasiya vasitələridir ki, təxminən 2 min müharibə əlillimiz, qazimiz 40 minlərdən artıq reabilitasiya vasitəsindən təmin edilib. Onların sırasında yüksək texnologiyalı protezlər mühüm əhəmiyyət kəsb edir. Dövlət partısının <laughs> tapşırıqlarına uyğun olaraq artıq 400, 400, 400 35 qazimiz, ə, əzaları amputasiya olunmuş ə, qazimiz 454 son nəsli yüksək texnologiyalı protezlə təmin edilib. Onlar ə, dünyanın ən məşhur şirkətləri tərəfindən alınıb ə, qazilərimizə təhfil verilir və bu ə, proses bundan sonra davam edəcək. Yaxın zamanlarda əl protezləri təqdim edildi və Ə e, sevindirici haldır ki, yaxın günlərdə biz artıq idman protezlərini də ölkəmizə gətiririk və e, idmana həvəsi olan qazilərimizin o idman protezləri ilə təminatını həyata keçirməklə onların tam aktiv həyata inteqrasiyasını təmin etmiş olacağıq. Minnətdaram sizə Fazil bəy. Siz Çox sağ olun məlumatlara görə. Uğurlar. Sağ olun. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdiri Fazil Talıbov riyal intervidə qonağımız idi. Salamat qalın. Əsas odur.